Azərbaycanın 44 günlük müharibədə qazandığı tarixi qələbənin nəticələrindən biri də Zəngəzur dəhlizinin açılması ilə bağlıdır. Bu amil 2020-ci il noyabrın 10-da Moskvada imzalanmış üç tərəfli bəyanatda da öz əksini tapıb. Bugün Zəngəzur dəhlizi regionun qaçılmaz reallığıdır. Dəhlizin açılışı isə Çindən başlayan Xəzər regionundan Türkiyəyə, oradan isə Şərqi Aralıq dənizi və Şimali Avropa istiqamətində dünyanın ən böyük ticarət dəhlizi yaradıla bilər. Söylənənlərlə bağlı Rusiyalı siyasi analitik Pavel Klochkov trendə bildirib ki, həqiqətən də Azərbaycan Cənubi Qafqazda yeni geosiyasi reallıq formalaşdırır və siyasətdə realist olan hər kəs bunu etiraf etməyə hazırdır. Da, əldə olunanlar da qorunur, saxlanılmalı və daha da inkişaf etdirilməlidir. Əlbəttə ki, Zəngəzur dəhlizinin böyük potensialı var və məhz diplomatik xarakterli səylər yeni iqtisadi layihələrin inkişafı regionda təhlükəsizliyi böyük ölçüdə təmin edə bilər. İqtisadi tərəflər də daxil olmaqla bundan faydalanan tərəflər nə qədər çox olarsa, bu regionun sabitliyini hər hansı bir sınaqdan keçirmək istəyinin bir o qədər də azaldar. Statın sonu. Klochkov hesab edir ki, iqtisadi layihələr və düzgün diplomatiya hazırda bütün regionun sabitliyinin açarıdır. Yüksək səviyyəli razılaşmalar və real iqtisadi layihələr hazırda vəziyyəti dönməz edir. Bilirəm ki, bu istiqamətdə kifayət qədər faydalı işlər görülür, deyə Klochkov sözlərinə əlavə edir. Yeni Cəmiyyət İnstitutunun direktoru Vasili Koltaşov da hesab edir ki, Zəngəzur dəhlizi açılmalıdır. Ermənistanda başa düşməlidirlər ki, bu dəhlizin açılması yerli iqtisadi əlaqələrin qurulmasının vacib hissəsidir. Bunu bərpa etmədən Ermənistanda iqtisadi artım mümkün deyil. Zəngəzur dəhlizi lazımdır və o olacaq, deyə Koltaşov vurğulayır. Zəngəzur dəhlizinin açılması regionun bütün ölkələrinin iqtisadi maraqlarına cavab verir. Azərbaycan şərq-qərb, şimal-cənub kimi marşrutların vacib bəndidir və bu baxımdan Zəngəzur dəhlizi həm şimal-cənub, həm də şərq-qərb marşrutlarının kəsişmə nöqtəsi olduğu üçün özünə məxsus mühüm rol oynayır. Bu dəhlizin yaradılması bütün regionda nəqliyyat kommunikasiyalarının inkişafına böyük təsir göstərəcək. Zəngəzur dəhlizi Cənubi Qafqazda nəqliyyat inteqrasiyasının genişləndirilməsinə kömək etməklə yanaşı, Asiyadan Avropaya ən qısa quru yolu da təmin edəcək.